Partlayış kimi xəbərlər maqnat Jeffrey Epstein və nüfuzlu şəxsləri yenidən diqqət mərkəzinə gətirir. Bu qalmaqal illərdir sui-istifadə, hakimiyyət və sükutla bağlı şübhələr yaradır. Sosial şəbəkələrdə yayılan görüntülər əvvəlki araşdırmalardan məlum olan xüsusi adanı göstərir. Hüquqi materiallarda qeyd olunduğuna görə, yetkinlik yaşına çatmayanlar bura eksklüziv səfərlər adı ilə gətiriliblər. Bu yeni materialı daha partlayıcı edən məqam yüksək səviyyəli məmurların burada olmasıdır. Qeydlərdə ABŞ prezidentinin adaya hələ uşaq olan oğlu ilə birlikdə gəldiyi göstərilir. İşlə bağlı olan hesablar iddia edir ki, bu cür münasib olmayan mühitə məruz qalmaq oğulda dərin psixoloji təsirlərlə nəticələnən ağır travmaya səbəb olub. Amma bununla bitmir. İndi yayılan digər fayllarda texnologiya sektorunun biznes nümayəndələri, o cümlədən dünyanın ən zəngin şəxslərindən birinə dolayı istinadlar da var ki, bu qalmaqalın miqyasını böyüdür. Ekspertlər materialın ciddi yoxlanılmalı olduğunu vurğulayır. Tam şəffaflıq tələbi getdikcə artır. Bu iş səlahiyyətin sükutu necə satın ala biləcəyi və adada həqiqətdə nələr baş verdiyi haqqında narahat verici müzakirələri yenidən açır.